Azərbaycanda aprelin 11-inə görə gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Şəron yarımadasında hava şəraitinin dəyişən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi göstərilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq, mülayim cənub-qərb küləyi esəcək. Havanın temperaturu gecə 9-12 dərəcə isti, gündüz 15-18 dərəcə istidir. Bakıda gecə 10-12 dərəcə isti, gündüz 15-17 dərəcə istiləcək. Atmosfer təzyiqi 760 mm civə sütundan 756 mm civə sütun olacaq. Nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmurlu olacaq. Lakin gündüz bəzi yerlərdə qısa müddətli yağıntı olacağı ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Mülayim qərb küləyi esəcək. Havanın temperaturu gecə 8-13 dərəcəC istidir. Gündüz 23-27 dərəcəC istidir. Dağlarda gecə 2-7 dərəcəC istidir. Gündüz 12-17 dərəcəC istə olaq.